Sevgili izleyiciler, bugün Azerbaycan'da önemli bir tören düzenleniyor. Hemen Azerbaycan'a gidelim. Bu reallık ülkemizin ve halkımızın 10 illiklerle arzusunda ve qətiyyətində olduğu bir hadiselerin doğma torpaqlarımızın azad edilmesi ile neticelenen vətən müharibəmizin nəticəsini yaşayırıq doğma Qarabağımızın və işğaldan azad olmuş digər ərazilərimizin Azərbaycanın tərkib hissəsi olaraq bərpası işləri ilə onların gələcək orada həyatın bərpa olunması işləri ilə məşğuluq. Dövlət başçısı zatəlləri Cənab Prezident İlham Əliyevin qətiyyətli siyasəti nəticəsində Azərbaycan əskərinin cəsarəti nəticəsində Azərbaycan xalqının bu arzunu yaşatmaq üçün etdiyi bütün səylər nəticəsində biz bugün fəxrisilə deyə bilərik ki, biz bu tarixi nailiyyəti əldə etmişik, ədaləti bərqərar etmişik. Və təbii olaraq bundan söz açarkən bu illər ərzində, xüsusilə də müharibə dövrü ərzində Türkiyədən gələn mənəvi dəstəyi hər kəsin, bütün Türk cəmiyyətinin istər hökumət səviyyəsində, istər biznes dairələri, istər elm və mədəniyyət nümayəndələrin çıxışında olan dəstəyi biz çox yüksək qiymət veririk. Buna görə bir daha dərin təşəkkürümüzü bildiririk. Həqiqətən bu günlərdə biz bir millət, iki dövlət fəlsəfəsini bir daha yaşadıq və mən görüşümüzü məhz bu xatirələrlə və bu sözlərlə başlamaq istərdim ki, heç də təsadüf deyil ki, Cənab Prezidentin bir sıra çıxışlarında da xüsusi olaraq qeyd olundu ki, Azərbaycan öz iqtisadi inkişafında, ölkə ərazisində layihələrin həyata keçirilməsində hər zaman elə bir siyasəti həyata keçirəcək ki, Azərbaycanın haqlı işinə dəstək vermiş dövlətlərin şirkətləri, iş adamları, biznesləri xüsusi bir diqqətlə qarşılansın və bütün imkanlar nöqtəyə nəzərindən bütün imkanlar onlara təqdim edilsin. Və ona görə heç təsadüf deyil ki, biz bir sıra sahələrdə Türkiyədən olan şirkətlərlə əməkdaşlığı daha da genişləndiririk. Bizim indiyənə qədər də çox zəngin və geniş bir əməkdaşlığımız mövcuddur. Türkiyə Azərbaycan iqtisadiyyətində fəal rol oynayır. 11 milyarddan çox sərmayə yatırışı ilə Azərbaycan şirkətləri və investorları Türkiyə iqtisadiyyətində böyük rol oynayır və minlərlə iş adamları, minlərlə şirkətlər qarşılıqlı birgə məsələləri, birgə layihələri yaradır və həyata keçirir. Yeri gəlmişkən, ötən həftə Azərbaycan hökumətinin nümayəndələri, hökumətimizin başnaziri Cənab Əli Əsədovun rəhbərliyi ilə Türkiyə Cümhuriyyətində mühüm görüşlər keçirdi. Sayın Cumhurbaşqanı yardımcısı Fuad Oktaybəy ilə, onun rəhbərliyi ilə, nümayəndə heyəti ilə birgə görüşərək, demək olar ki, əməkdaşlığımızın, iqtisadi əməkdaşlığımızın bütün sahələrini əhatə edən müzakirələr və diskussiyalar apardı. İki gündən sonra biz iki tərəfli münasibətlərimizdə daha bir əlamətdar tarixi yaşayacağıq. Mart ayının birindən Türkiyə ilə Azərbaycan arasında qüvvəyə minən preferensial ticarət sazişi
bizim ölkələrimiz arasında olan ticarət əlaqələrinin daha da genişlənməsinə mühüm tövbə verəcək. Bizim qarşımızda çox iddialı bir hədəf var, dövlət başçılarımız tərəfindən qoyulan bir hədəf. Ondan ibarətdir ki, biz 2025-ci il üçün ticarət dövriyyəmizi 15 milyard dollara çatdırmalıyıq və təbii olaraq bu istiqamətdə preferensial ticarət sazişinin olması növbəti mərhələdə bu siyahının daha da genişlənməsi bu səylərə bizə dəstək olmalıdır. Bugün imzalanacaq layihə xüsusi önəm daşıyır, çünki tərəfdaş kimi seçdiyimiz şirkət də qardaş Türkiyənin şirkətidir və bu qərar vətən müharibəsindən sonra qardaş ölkə şirkətlərinin ekonomimizə, iqtisadiyyatımıza daha geniş cəlb edilməsi siyasətimizə tam uyğundur. Məlum olduğu kimi, Cənab Prezident İlham Əliyev Azərlotereya Açıq Səhmdar Cəmiyyətinin idarə etməyə verilməsi barədə xüsusi sərəncam imzalayıb və bu sərəncam dövlət şirkətlərinin fəaliyyətinin yenidən qurulması çərçivəsində qəbul edilmiş növbəti mühüm qərarlardan biridir. Dövlət idarə etmə funksiyalarını tədricən tənzimləmə funksiyaları ilə əvəz etməyə, dövlət şirkətləri üzrə xərclərini azaltmağa, onların idarəçiliyinin effektivliyinin artırılmasına çalışır. Bugün qarşımızda duran əsas çağırışlardan biri də bu prosesi xarici investisiyaların və texnologiyaların, biliklərin, kompetensiyaların cəlb edilməsi yoluyla şəffaf və müstəqil idarə etmə vasitəsilə həyata keçirməkdir. Mən qeyd etmək istərdim ki, 2001-ci ildə yaradılmış Azərlotereya tirajlı lotereyaların təşkili və keçirilməsi sayəsində dövlət inhisarçısıdır. Yeri gəlmişkən, biz ümumilikdə Azərlotereyanın fəaliyyətini müsbət qiymətləndiririk. Şirkət ötən illərdə də, hal-hazırda da müəyyən mənfəətlə çalışırdı. Şirkətdə fəaliyyət göstərən insanlar və həmkarlar əlindən gələni edirdi. Lakin son illərdə şirkətin təşkil etdiyi tirajlara ictimai marağın azalması müşahidə olunurdu. Halbuki Azərbaycanda lotereya oyunlarına maraq daim yüksək olub. Aparılan araşdırmalar göstərir ki, müəssisə fəaliyyət nəticələri mümkün potensialdan azdır və müasir oyun sistemlərinin tətbiq edilməməsi bugün idman, mərc oyunları və lotereya sayəsində qara bazarın formalaşmasına da gətirib çıxarıb və bu baxımdan müəssisənin fəaliyyətinin təkmilləşdirilməsi zərurəti demək olar ki, yetişmişdi və Cənab Prezidentin vaxtında verilmiş sərəncamı bu sahədə ciddi dönüş üçün imkan yaradır. Bugün imzalanacaq müqavilə ilə Azərlotereya Açıq Səhmdar Cəmiyyəti 10 il müddətinə idarə etməyə veriləcək bu sahədə zəngin təcrübəsi olan bir tərəfdaşa və müqavilə təsdiq edildikdən qısa müddət ərzində təhvil təslim işləri həyata keçiriləcəkdir. Onu xüsusilə vurğulamaq istərdim ki, biz bugün bu prosesə start veririk. Müqaviləni bugün imzalamaqla biz daxili qanunvericiliyin təkmilləşdirilməsi kimi və bir sıra mövcud normativ hüquqi aktların uyğunlaşdırılması işini növbəti bir neçə ay ərzində tamamlamaq niyyətindəyik və bu da bu müddəalar da öz əksini bugün imzalanacaq sənəddə tapıbdır. Həmçin istərdim ki, bu qərardan olan gözləntilərimiz barədə qısaca fikirlərimi bildirim. Bu müqavilənin imzalanması ölkəmizdə dövlət müəssisələrinin fəaliyyət səmərəliyinin və rəqabət qabiliyyətinin artırılması, kölgə iqtisadiyyatının azaldılması istiqamətində atılan növbəti addımdır. Xarici investorların cəlb edilməsi Azərlotereyanın fəaliyyətini əsaslı şəkildə dəyişəcək. Səhmdar cəmiyyətdə qabaqcıl korporativ idarə etmə prinsiplərinin tətbiq olunmasını sürətləndirəcək, iqtisadi səmərəni əhəmiyyətli şəkildə artıracaq və Azərbaycan lotereya bazarının müasir tendensiyalara uyğun olaraq inkişafını təmin edəcəkdir. Azərlotereyanın idarə etməyə verilməsi ilə xarici bazarlarda təcrübəsi olan peşəkar komanda formalaşacaq. Müasir texnologiya və yanaşmaların tətbiqi sayəsində
həm dövlət büdcəsinin gəlirləri artacaq, həm qara bazarın payı azalacaq, həm də ki, və yaqın ki, bu ən önəmlisidir, yeni nəsil, yeni bilik və kompetensiyalara malik, onlayn informasiya texnologiyalarına, müasir virtual oyunlar təşkil edilməsi sahəsində zərri bir bilik və kompetensiyalara malik olan bir təbəqənin formalaşmasına gətirib çıxaracaq. Bu təcrübənin uğuru digər sahələrdə də oxşar yanaşmanın tədbiqinə imkan verə bilər. Xarici investorların idarəçilikdə iştirakı Azərbaycanın dövlət mülkiyyətində olan müəssisələrin özəlləşdirilməsində marağı olan investorlar üçün müsbət siqnal, necə deyərlər, yaşıl işıqdır. Türkiyə şirkətinin Azərlotereyanın idarəçiliyinə cəlb edilməsi, ölkəmizdə oyun sənayesini inkişaf etdirmək üçün investisiya və yeni texnologiyalar cəlb edilməsinə, dünya təcrübəsində mövcud olan ən yaxşı modellərin, oyun sistemlərinin satış, cəlb etmə və stimullaşdırma mexanizmlərinin tətbiqinə imkan verəcək. Bütün bunlar bu sahədə qara bazarın da sıxışdırılmasına gətirəcək, istehlakçıların hüquqlarını daha səmərəli qorunacaqdır və bu istiqamətdə həm İqtisadiyyat Nazirliyi, həm ölkəmizin digər aidiyyəti, qurumları əlaqələndirilmiş fəaliyyəti həyata keçirəcək. Müqavilənin şərtlərinə əsasən 10 il ərzində 100 milyonlarla büdcəyə gəlirlərin, əlavə gəlirlərin olmasını planlaşdırırıq və gözləyirik və heç də təsadüf deyil ki, müqavilənin şərtlərinə əsasən əgər fəaliyyət uğurlu olarsa, idarə edici şirkət müqaviləni daha 5 il ərzinə uzatmaq imkanına malik olacaqdır. Hörmətli Yıldırım bəy, sizi tədbirdə iştirak edən komandanızı və ümumiyyətlə bu sənədin hazırlanmasında əməyi keçən həm Azərbaycan tərəfindən, həm Türkiyə tərəfindən olan bütün peşəkarları, həmkarları, şəxsləri müqavilənin bağlanması münasibəti ilə təbrik edirəm. Əminəm ki, əməkdaşlığımız tərəflərə fayda və mənfəət gətirəcəkdir. Çıxışımın sonunda onu bir daha vurğulamaq istəyirəm ki, hal-hazırda Azərbaycanda mövcud olan şərait ölkəmizi sərmayələr üçün çox əlverişli məkana çevrilibdir. Burada həm siyasi sabitlik, həm makroiqtisadi sabitlik xüsusi önəm daşıyır. Həm ölkəmizin artan bazarı, artan əhalinin sayı, əhalinin alıcılıq qabiliyyəti, ölkəmizin regional mərkəzə çevrilməsi, turizm mərkəzinə çevrilməsi kimi imkanlar bizə əminliklə səbəb verir söyləməyə ki, ölkəmizə buyuran xarici investorların fəaliyyəti də onlar üçün uğurlu olacaq. Bir daha xoş gəlmişsiniz, xeyirli olsun, uğurlu olsun. Çox sağ olun. Çok kıymetli bakanım, değerli Yıldırım Bey, hepinize değerli tedbir iştirakçıları, hepinizi saygıyla selamlıyorum. Ve böylesine önemli bir törende, böylesine önemli bir programda sizlerle birlikte olabilmenin mutluluğunu duyduğumu da özellikle vurgulamak istiyorum. Türkiye ile Azerbaycan aralarında çok özel ilişkiler bulunan iki devlet. İlişkilerimizi kısaca Azerbaycan'ın umummilli lideri Haydar Aliyev'in sözleriyle iki devlet bir millet şeklinde nitelendiriyoruz. Elbette bu söylem boşuna değil. Dünyada aynı dili konuşan, aynı kültürü paylaşan çok çeşitli devletler var. Ama hiçbirinin arasında Türkiye ile Azerbaycan arasındaki ilişkilerde olduğu gibi büyük bir yakınlık, büyük bir muhabbet göremiyoruz. Bizim ilişkilerimizi stratejik ortaklık ya da stratejik işbirliğinin de ötesinde ancak kardeşlik münasebetleri sözü nitelendirebilir. Gerçekten de bu kardeşliğimizi bütün dünya Azerbaycan'ın 44 gün süren Büyük Vatan Muharebesi'nde Yukarı Karabağ'da gördü. Türkiye, Cumhurbaşkanlarımızın bize gösterdiği yolda Azerbaycan'a 44 gün süren bu savaş sırasında elinden gelen her türlü desteği sağlamakta hiçbir şekilde tereddüt etmedi. Ve kardeşlerimizin yanında olduk. Elbette bunda
Kardeşlik münasebetlerimizin gereği olmasının yanında, Azerbaycan'ın davasında sonuna kadar haklı olmasının, uluslararası hukukun Azerbaycan'ın yanında olmasının da büyük bir payı vardı. Azerbaycan'ın topraklarını işgalden kurtarmış olması, 30 yıl sonra kardeşlerimizin yeniden bir zamanlar yalın ayakla kaçmak zorunda, kaçıp bırakmak zorunda kaldıkları evlerine, yurtlarına dönecek olması, aynı zamanda adaletin de yeniden sağlanması ve adaletin berpası açısından çok büyük önem taşımaktadır. Dün 29. yıl dönümünü idrak ettiğimiz Hocalı katliamı için istediğimiz gibi, biz Azerbaycan için bugüne kadar her zaman adalet istedik ve işgalin sona ermesini istedik. Bugün bu işgalin sona erdiğini görmekten hepimiz son derece mutluyuz. Türkiye olarak Azerbaycan'ın önünde duran bundan sonraki önemli görevinde, işgalden kurtarılan bölgelerin yeniden inşası ve imarında yine elimizden gelen desteği vermeye devam edeceğiz. Bu bizim kardeşlik borcumuzdur ve kardeşlik münasebetlerimizin bir gereğidir. Bu konuda elimizden geleni yapacağız derken, geçmişteki münasebetlerimize bakmak, gelecekte neler yapabileceğimiz açısından çok büyük bir gösterge olacaktır. Türkiye ile Azerbaycan, birbirinin ekonomisinde ve ekonomik ilişkilerinde önemli yere sahip iki ülke. Azerbaycan'la Türkiye'nin ticareti 2020 yılında pandemiye rağmen, COVID-19'la mücadele tedbirlerine rağmen ilerlemeye devam etti. Ticaret hacmimiz bir önceki yıla göre ciddi bir gelişme gösterdi. Ve Azerbaycan 2020 yılında Türkiye'ye en fazla doğalgaz tedarik eden ülke konumuna geldi. Açılışını gerçekleştirdiğimiz TANAP'ın ve nihayet TAP projelerinin hayata geçmiş olmasını görmekten Azerbaycan'la birlikte mutluluk duyuyoruz. Ve bu iki projenin de Türkiye'yi de Azerbaycan'ı da çok daha iyi bir geleceğe taşıyacağından emin olarak burada bulunuyoruz. İlişkilerimiz sadece ticaret alanında değil, yatırım alanında da gelişmeye devam etti. Azerbaycan bugün Türkiye'deki en büyük yabancı yatırımcı konumuna ulaşmıştır. Özellikle Star Rafinerisi'nin tamamlanmasıyla, SOKAR'ın elde ettiği imkanlarla Azerbaycan Türkiye'de yatırımcı olarak çok özel bir konuma ulaşmış bulunmaktadır. Ve iki devlet de bu konumun gelecekte de devam edeceğinden emindir. Aynı şekilde Türkiye'de bağımsızlığından bu yana Azerbaycan'a petrol dışı sektörlerde elinden gelen yardımı yapmıştır. Bugün Türkiye, Azerbaycan'da petrol dışı sektörlerde en büyük yatırımcı konumundadır. Ayrıca petrol sahasında, enerji alanına Türkiye olarak yaptığımız yatırımlar da Türkiye'nin petrol sahasında, enerji sahasında, yurt dışında gerçekleştirdiği en büyük yatırımları oluşturmaktadır. Bütün bunlar bize geleceğe daha güvenle bakmamız için çok önemli bir temel teşkil etmektedir. Bugün de Demirören grubunun burada imzalayacağı bu mukaveleyle Azerbaycan'la Türkiye arasındaki yatırım ilişkileri bakımından yeni bir dönem açılacaktır. Azerbaycan, son yıllarda gerçekleştirdiği ekonomik reformlarla dünyanın en önde gelen ülkeleri arasında yerini alma konusunda büyük bir kararlılık göstermektedir. Ve burada yatırımcılara sağlanan ortam artık Azerbaycan'ı tereddütsüz yatırım yapılabilecek bir ülke haline getirmiştir. Bu gelişmenin gelecekte de devam edeceğine eminiz. Başta Cumhurbaşkanımız Sayın İlham Aliyev ve Sayın Nazırımız, kıymetli Nazırımız olmak üzere gerçekleştirilen reformlar Azerbaycan'ı Kafkasların yıldızı olma konusunda, dünyanın önde gelen yatırım yapılabilecek ülkelerinden biri olma konusunda çok ileri boyuta taşımaktadır. Bugün Dünya Ekonomik Forumu'nun istatistiklerine göre Azerbaycan yatırım yapılabilirlik, yatırımların kolaylaştırılması bakımından önde gelen ülkelerin arasındadır. Ben Demirören grubumuzun da Azerbaycan'a yapacağı bu yatırımın bir yandan Azerbaycan'ın ekonomik gelişmesine, bir yandan bütçe imkanlarının gelişmesine ve bir yandan da buraya teknoloji transferi konusunda önemli imkanlar sağlayacağından eminim. Aynı zamanda yapılmakta olan bu yatırım, diğer yatırımcıların buraya gelmesini teşvik bakımından da önemli bir örnek oluşturacaktır. Demirören grubunun buraya yapacağı yatırımlar bakımından da
Bugün 100. yılına yaklaşmış bulunan Türkiye Cumhuriyeti'nde yaptığı çalışmaların çok önemli bir temel teşkil ettiğini biliyorum. Demirören grubu, Cumhuriyetimizin kurulmasından bu yana Türkiye Cumhuriyeti ekonomisinin gelişmesine büyük katkılar yapmış, binlerce insanı istihdam etmiş ve yaptığı vergi gelirleriyle, Türkiye'ye getirdiği yeni teknolojilerle önemli ilerlemelere öncü olmuştur. Bu tecrübesini Azerbaycan'la paylaşacak olması da bizim Türkiye ve Azerbaycan arasındaki münasebetlerimize çok önemli bir katkı sağlayacaktır. Ben bu duygu ve düşüncelerle başta Sayın Bakanımız Mikhail Jabbarov ve Yıldırım Demirören olmak üzere bu mukavelenin imzalanmasında emeği geçen herkese yürekten tebrik ediyor. Anlaşmanın da hem Türkiye'ye hem Azerbaycan'a hayırlı olmasını, güzellikler, iyilikler getirmesini temenni ediyorum. Sağ olun. Çok sağ olun, hürmetli Canan Səfir. Sizin söylediğiniz hoş sözlere ve fikirlere göre əmlak məsələləri dövlət xidmətinin və mənim müavinim Rövşən Nəcəfin sizin həmkarlarla, hörmətli Yıldırım bəy, birlikdə çalışaraq, peşəkarlarla, hüquqşünaslarla, məsləhətçilərlə birlikdə çalışaraq bu müqavilənin hazırlanmasında böyük rol olubdur və izninizlə mən çıxış üçün sözü əmlak məsələləri dövlət xidmətinin rəis vəzifəsini icra edən Mətin müəllim Eynullayev vermək istərdim. Buyurun. Hörmətli cənab nazir, hörmətli cənab səfir, Sayın Yıldırım bəy, xanımlar və cənablar. Artıq qeyd olunduğu kimi Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin inamlı və müdrik rəhbərliyi ilə keçən 2020-ci il xalqımızın tarixinə qızıl hərflərlə böyük zəfər ili kimi yazıldı. 30 ilə yaxın torpaqlarımızın Erməni təcavüzkarı tapdağının altında olması baxmayaraq Ali Başkomandanımızın qətiyyəti və şanlı ordumuzun qəhrəmanlığı sayəsində torpaqlarımız işğaldan azad edildi. Bu tarixi qələbə ölkəmizin sosial-iqtisadi inkişafında möhtərəm prezidentimizin rəhbərliyi ilə indiyənədək əldə edilmiş uğurların davam etdirilməsi üçün möhkəm zəmin yaratmışdı. Uzun müddətdir ki, dünyada baş verən mənfi iqtisadi proseslər və son bir ildə dünyanı bürüyən pandemiya, koronavirus pandemiyası səbəbindən qlobal iqtisadi gerilmələrin davam etdiyi bir dövrdə Azərbaycan Respublikasının prezidentinin düşünülmüş siyasəti nəticəsində ölkəmizdə sabitlik hökm sürür. Bu fonda iqtisadiyyatımızda insanal və struktur islahatları getdikcə dərinləşir. Post-pandemiya və post-konflikt dövründə həyata keçirilən islahatlar İqtisadiyyatın səmərəliyin daha da artırılmasına xidmət edir. Bu yaxınlarda təsdiq edilmiş Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair merilli prioritetlər yeni dövrdə qarşımızda duran hədəflərə nail olmaq, bunun üçün uyğun siyasət və islahatlar çərçivəsini formalaşdırmaq məqsədini daşıyır. Ölkəmizdə qlobal çağırışlara adekvat olaraq azad bazar münasibətlərinin hər tərəfli inkişafı, iqtisadiyyatın dövlət sektorunun effektiv və şəffaf fəaliyyəti, özəl mülkiyyətin genişlənməsi, sağlam prinsiplərə söykənən idarəçinin tətbiqi iqtisadi artımı təmin edəcək əsas şərtlərdir. Möhtərəm Prezidentin tapşırıqları əsasında dövlət sektorunun rolunun düzgün qiymətləndirilməsi, özəl sektorla dövlət sektor arasında optimal nisbətin müəyyən edilməsi və özəlləşdirmə sahəsində daha geniş tədbirlərin görülməsi ilə bağlı Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin yanında Əmlak Məsələ Dövlət Xidməti tərəfindən müvafiq təkliflər hazırlanır. Müasir yanaşma əsasında dövlət əmlakının özəlləşdirilməsi və idarə etməyə verilməsi haqqında yeni qanun layihəsi üzərində iş aparılır. Özəlləşdirmə sahəsində investorlara geniş imkanlar təqdim edilməlidir. Bu vasitə ilə illərlə fəaliyyətsiz dayanmış müəssisələrin fəaliyyətinin bərpası, rəqabət qabiliyyəti məhsulların istehsalına və yeni iş yerlərinin açılmasına nail olmaq mümkündür. İnanırıq ki, yeni layihələr postpandemiya dövründə prioritet sahələrlə yanaşı, həm də digər əlaqəli sahələrə müsbət təsir edəcək, biznes mühitini canlandıracaqdır. Dövlət şirkətlərinin fəaliyyətlərinin əsas qiymətləndirmə göstəricisi səmərəli iqtisadi nəticələrə nail olunmasıdır. Bu baxımdan onların istehsal etdikləri məhsulların, göstərdikləri xidmətlərin həcminin və keyfiyyətinin yüksəldilməsi, gəlirlə işləməsi, dövlət büdcəsinə daxil olmanın artırılması əsas indikatorlar kimi çıxış edir. Ölkəmizdə dövlətə məxsus şirkətlərin idarəçilik sisteminin təkmilləşdirilməsi, fəaliyyət səmərəliliyinin və şəffaflığın artırılması, xərclərin və risklərin optimallaşdırılması, korporativ idarəetmə prinsiplərinin tətbiqi istiqamətində struktur islahatlar
başlanmışdır. Bu mənada müvafiq fəaliyyət sahələrində dövlət özəl sektor tərəfdaşlığı institutun tətbiqi, investisiyaların və yeni texnologiyaların cəlb edilməsi, dövlət şirkətlərinin fəaliyyət sahələrinin qlobal təcrübələr əsasında inkişafı və göstərdikləri xidmətlərin səviyyəsini müasirləşdirməsi məqsədi ilə müqavilə əsasında idarəetmə verilməsi təcrübəsi böyük imkanlar açır. Xüsusilə xarici tərəfdaşların bu sahəyə cəlb edilməsi iqtisadiyyatımızın inkişafına və dünya ilə inteqrasiya imkanlarına böyük töhfələr verəcəkdir. Bu baxımdan Azərlotariya Səhmdar Cəmiyyətinin Türkiyə Respublikasının Dəmir Oran Şans Oyunları Yatırımları şirkətinin törəmə müəssisəsi olan YMT Şans BV şirkətinə müqavilə əsasında idarəetmə verilməsi ilə bağlı yüksək iqtisadi nəticələr gözlənilir. Bu layihədə lotereyaların və idman mərc oyunlarının keçirilməsinin səmərəliyinin artırılması, dövlət özəl tərəfdaşlığı çərçivəsində qeyd edilən sahənin inkişafı üçün investisiyaların və yeni texnologiyanın cəlb edilməsi əsas prioritet məsələlərdir. Nəticə itibarilə iqtisadi artıma və sosial tərəqqiyə töhfələr vermək, vətəndaşlarımıza sahibkarlıq subyektlərinə göstərilən xidmətlərin səviyyəsinin artırılması yolu ilə iqtisadiyyatımızın inkişafına və vətəndaş məmnunluğuna nail olmaq əsas hədəflərdir. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun, Mətin müəllim. İndi isə mən sözü Dəmirören Holdinginin İdarə Heyətinin sədri cənab Yıldırım Dəmirörənə vermək istərdim. Buyurun, Yıldırım bəy. Sayın Ekonomi Bakanımız, Sayın Türkiye Büyükelçimiz, değerli konuklar, değerli çalışma arkadaşlarımız, değerli basın mensupları. Sözlerime başlamadan önce tarihimizin en büyük vahşetlerinden biri olan Hocalı Soykırımının 29. yıl dönümünde acınızı paylaştığımızı belirtmek isterim. Bu insanlık dışı soykırımda hayatını kaybeden aziz şehitlerimize Allah'tan rahmet, Azerbaycan halkına başsağlığı diyorum. Acınız acımızdır. Saygıdeğer konuklar, bizler aynı ırk, dil, din ve tarihi paylaşan bir oluşun evlatlarıyız. Tek milletin iki devletiyiz. Bu nedendir ki şans oyunları sektöründe global lider olarak olmak vizyonuyla çıktığımız yolda ilk adımımızı kardeş ülke Azerbaycan'da atmak istedik. Bundan dolayı büyük bir mutluluk içindeyiz. Uluslararası yatırımcılar için yüksek güven ortamı sunan Azerbaycan Cumhuriyeti'nin bu projede birçok global şirket arasından bize güvenmesinden onur duyuyoruz. Bu büyük güven için teşekkür ederiz. Bu büyük projeyi başlatmamızda ön ayak olan yeğenim Sinan Oktay ile yaklaşık 15 aydır sürdürdükleri titiz çalışma sayesinde tercih edilmemizi sağlayan mesai arkadaşlarıma da teşekkür etmeyi borç bilirim. Sayın misafirler, Demirören Holding, medya, turizm, eğitim ve şans oyunları sektöründe Türkiye'nin lider şirketlerindendir. On binlerce kişiye istihdam sağlamaktayız. Türkiye'nin en büyük, Avrupa'nın da sayılı medya gruplarından biriyiz. Medya grubumuz Hürriyet, Kanal D, CNN Türk gibi köklü markalarıyla Türkiye'nin dünyaya açılan en büyük penceresidir. Şans oyunları sektöründe ise dünyanın büyük şirketlerinden biriyiz. Değerli konuklar, bugün imzalayacağımız sözleşme ile Azerbaycan'da da büyük yatırımları hayata geçirmeye başlayacağımız için son derece gururlu ve mutluyuz. Bu sayede binlerce kişiye iş imkanı sunacağız. Ayrıca bu alandaki tecrübemizi Azerbaycan Cumhuriyeti'nin şans oyunları sektörüne aktaracak olmaktan da kıvanç duyuyoruz. Bu anlaşmanın ilk yatırımımız olduğunu, bundan sonra da Azerbaycan Cumhuriyeti'nde yatırımlar yapmayı arzu ettiğimizi Sayın Bakanımızın yanında da beyan etmek isterim. Ülkelerimiz için hayırlı olsun. Sayın Bakanım, Sayın Büyükelçim, katılımınız için hepinize teşekkür eder. En derin saygılarımı sunarım. Teşekkürler tekrar Sayın Bakanım. Ben size teşekkür ederim. Çok hürmetli Yıldırım Bey. Ve düşünürüm ki rəsmi mərasimə keçib bilərik. Hörmətli tədbir iştirakçıları, indi isə müqavilənin imzalanmasına keçid alırıq. Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi ilə Türkiyə Respublikasının Dəmirören Şans Oyunları Yatırımları Anonim Şirkətinin törəmə cəmiyyəti olan YMT Şans BV şirkəti arasında Azərlotariya Açıq Səhmdar Cəmiyyətini idarə etmək hüququna dair müqaviləni Azərbaycan Respublikası Hökuməti adından İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə Dövlət Xidmətinin rəisi səlahiyyətlərinin icraçısı cənab Mətin Eynullayev və Türkiyə Respublikası adından Dəmirören Holding şirkətinin idarə heyətinin sədri cənab Yıldırım Dəmirören imzalayırlar.
Ve sevgili izleyiciler, az önce Azerbaycan'da önemli bir imza töreni gerçekleşti. İmzalar Azerbaycan Ekonomi Bakanlığı ile Demirören Grubu arasında atıldı. Demirören Grubu, Azerbaycan Milli Piyangosu'nun yönetimini az önce devraldı sevgili izleyiciler. Bugün Türk ve Azerbaycan ilişkileri ve yatırım ilişkilerinde özellikle yeni bir döneminde başladığını ekranlarınıza bu törenle birlikte getirdik. Evet, tören öncesinde önce Azerbaycan Ekonomi Bakanı Mikhail Jabbarov bir konuşma yaptı. Türk ve Azerbaycan ilişkilerine, özellikle ekonomi ilişkilerine ilişkin önemli bilgiler paylaştı. Ardından da Türkiye'nin Azerbaycan Büyükelçisi Erkan Özoral'ın açıklaması vardı. Özoral'da 44 günlük savaşta Türkiye kardeşlerinin yanındaydı. Daha önce de yanındaydı ve bundan sonra da yanlarında olacağını belirtti. Ticaret hacminin 2020 yılında üst düzeyde olduğunun altını çizdi. Büyükelçi, Türkiye Azerbaycan'ın da en büyük yatırımcısı konumundadır bilgisini paylaştı. Özellikle bugün bu imzayla birlikte yatırım ilişkilerinde yeni bir döneminde başladığını ifade etti. Ardından da Matin Eynaluyev, devlet mülklerinden sorumlu başkan vekili Eynulayev çok kısa bir konuşma yaptı ve söz Demirören Holding Yönetim Kurulu Başkanı Yıldırım Demirören'e geldi. Demirören de yine kısa bir açıklama yaptı ve ardından da imza törenine geçildi ve az önce de imzalar atıldı.